Öncə mən sizə bax yeni gələn datmenimizdən bütün geyimlərimi sizə təqdim eləyəcəm. Ölçü aralığı 48-52 aralığı. Sadə və şıx bax belə bir gözəl donumuz. Üzəri bax belə bir daşlarla işlədilmiş. Hangi? Bu. Ünvanı tez-tez xatırladın. Ünvanımız Sumqayıt Sülh küçəsi Köhnə Qızılın Vermağının birinci mərtəbəsi. Əlaqə nömrəmiz 050 495 0009. Ekranları da bəyənib paylaşaq zəhmət olmasa. Qara geyimimiz bu da 48, 50, 52 aralığı. Hətta 54 geyinən xanımlar da əldə edə bilər. Görün, can sağlığı ilə geyinin. Çox sağ olun. Gəldik bir bax bizim bu gözəlliyimizə. Baxın bu da çox, bunu bir vaxt var bilirsiniz də başqa bir modellə şifonla satırdıq. İndi gəlib triko materialına. Bax belə bir xırda qəhvəyi mirvarilərlə işlədilmiş. Bu da ölçü aralığı 48, 50, 52. Rəng olaraq bilirsiniz ilin rəngidir, trend rəngi, şokolad rəngi çox gözəl. Tamamı gəlsin. Sadəliyi sevən xanımlar sadə. Qolları baxın bax belə bir fanar şəklində. Qiymətləri vurğulu, qiymətləri deyirsən. Heç fikir vermirəm bu yoqdan qiymət deyirsə yoxsa yox. Arada gedir. 130 göstərdiyim geyimlər 135, 150, 145. Endirimləri də var. Əlimdəki hal-hazırda 155 endirimlər də var. Sadəcə olaraq bunun klimlərini saymaq istədim. 1, 2, 3, 4, 5. 5 klimli paltarlı xanım super. Baxın. Ekranları bəyənib bol paylaşaq seçdik. zəhmət olmasa. Qolu baxın, TikTok bax belə bir izləyicilərimiz fanar, aktiv olaq. 48, 50, 52, 54, hətta 56 geyinən xanımlar. A model. Göstərdiklərimiz A modeldir xanım. A modeldir. Darkman-lə nə göstərmişəmsə hamısı A modeldir. Qiyməti də 155 manat. Bunun qiyməti 135 manat xanımlar. Bunun Heç görsənmir onsuz da. qiyməti 150 manat. Bunun da qiyməti 160 44 razmer manat. Dörd paltar kostyum gözəl göstərərik xanım. Qiymətini təkrarladım. Salam. Bir dəqiqə yerlərini alsaq. Sağ olun Xavər xanım, can sağlığı verin. Var olasın. Bura Sumqayıt filialıdır. Sumqayıt Sur küçəsi Köhnə Qızılın Vermağının birinci mərtəbəsi. Əlaqə nömrəmiz 050 495 0009. Sadə gündəlik. Bunlar 56-ya, bəli, gedir 56-ya. Aha, çox sağ olun. Var olun. Deməli belə 170 170 manat. 145 əhmətliyə vurmalıyım. 175 əhmətliyə. 145-i. Niyə? Onların oldu. Hə, bir dəqiqə. Sonra həll eləyərsən məsələni. Məsələni sonra həll eləyərsən, rəis məşğuldur. Belə. Bu bizim bu gözəl. Ekranı bəyənib paylaşaq zəhmət olmasa. Geyimdir. Ölçü aralığımız 48-dən 52-yə qiymətimiz 170 manat. Baxın A biçim dediyimizdə xanımlar, paltarlarımızın hamısı A İşıq ona düşürdü. Super bax belə bir geyim. İşıq ona düşmədi. Mən niyə düşdü? Ekranı Gəldik bir da. balaca belə deyək. Havalı dəstlər göstərərik. Bunda sadə, amma çox gözəl. Dosi deyil. Xeyr, bura Nərgiz butikdir. Çox qəşəng. Küpür yuxarı super koftanı bax, göstərə deməli bilərsiniz. belə. Göstərərik xanım. Qiymətimiz 160 manat, ölçü aralığı 48, 50, 52, 54 xanımlar. Baxırda 56 geyinən xanımlar da geyinə bilər. TikTok izləyiciləri ekranı bəyənib paylaşaq zəhmət olmasa. Hə, nə gözəl, nə gözəl. Paylaşım eləsinlər. Maşallah, like atsınlar. aktivdirlər. Bu da baxın çox aktivdirlər bu gün xanımlar. Maşallah, maşallah. Maşallah, maşallah. Baxın bu gözəlliyimizi də əldə eləyə bilərsiniz sadə. Bax belə geyinəndən sonra bu Bayaqki paltarı bir daha göstərərsən xanım xanım. Bayaqki paltarı bir daha. Hə, bu gündəlik yəqin bunu istəyirlər. Bunu deyirsiniz xanım. Salamlar Tahirə xanım. Sağ olun, sağ olun canımız. O bizim heç bir dənə canlımızı buraxmır. Hətta Kanadada olanda belə bizim canlılarımızın hamısına baxıbdır. Bir dənə canlımızı buraxmır. Bunu istəyən Canlımızı xanım bəyənək istəyirlər. zəhmət olmasa. Yəqin ki bunu deyirdi xanım, yazmadı daha heç nə. Eyb yox. İstəsə Ekranı bəyənib paylaşaq. Bu geyimizi göstərdik, bunu göstərdik. Gəldik bax buna, bu da mirvarilərlə işlədilmiş. Görürsünüz ölçü aralığı. Deyirəm blokluyum mən. Yox Tahirə xanım, niyə blokluyaq? Yox, yox, Allah eləməsin. Hara blokluyuruq? 50, 52, 54. Sadəcə olaraq darkmeni siz sevirsiniz, amma darkmensizlik deyil də, o var. Problem deyil, aldıqlarınız ondan da gözəldir. Bunun da ölçü aralığı 50, 52, 54. Super, bax belə bir model. Xanımlar, çox gözəl. Bunlardan gəlib yararlana bilərsiniz. Kilolu xanımlarımız heç də deməsin. Yenə ki, biz darkmen, əlimizi bəli. tapa bilmirik. Baxın, görürsünüz, bunlar da çox Neçədə gözəl. qiymətləri vurğulayırıq xanım. Vurğulayıram. Qiymətlərin hamısını verim də 170 manat. Bu da Bütün filiallarımızda var, amma harda nə qalıb onu uşa bilmirik. 50 52 50 52. Bunu artıq ölçü geyinməz çünki burada dartınma. 170 Mən manat. də zəngirə görüntünü. Dinli rəng kilsə yubka, hə. Bu da baxın. Bu vitrini 100% sırf tam belə deyək də. Görüntülü yığır. Ayrılmışıq ancaq Darkman firmasına baxın. Bu da 160 manat. Ölçü aralığı bir daha. Ünvan Sumqayıt, hə, de. 48-50-52 aralığını geyinən xanımlar əldə edə bilər. Ünvan Sumqayıt Sülh küçəsi Köhnə Qızılın vermağının birinci mərtəbəsi. Əlaqə nömrəmiz 050 495 0009. Deməli belə bu paltarımız da çox gözəl. Ekranı bəyənib paylaşaq, zəhmət olmasa. Çox gözəl. Salam tafta materialda ətək göstərin. Üzərində bax belə bir Ətək. Çox gözəl vışıvkaları var. Tafta görürsünüz. materialda. Super bax belə bir vışıvkalarla qiymətimiz 195 manat xanımlar. Bunu artıq sizə endirimlə qiymətini vurğuladım. Ölçüdə bir- Ekranları bəyənib Bax, paylaşaq, dediyimizdə zəhmət bir olmasa. 50, 52, 54, hətta 56 gedənləri ucu özüm vurğulayıram. Bu geyimimizin də qiyməti 220 manat. TikTok izləyicilərimiz ekranı bəyənər. Endirimlərimiz var. Baxın bu da çox gözəl. Biserlə işlədilmiş, yəni hər bir yerə geyinləsi bir geyimimizdir. Darkman firmasına məxsusdur. Bilirsiniz bu gözəllikləri hər zaman ancaq Darkman yarada bilər. Super, baxın, bax maraqlı belə bir gözəl geyimimiz. Ekranı bəyənək, paylaşaq, zəhmət olmasa. Ünvanımız Sumqayıt Sülh küçəsi Köhnə Qızılın vermağının birinci Amma mərtəbəsi. bu da baxın çox gözəl, çox rahat, çox özünə məxsus. Hətta bunun üzərinə düşən geymə jaketimiz də var. Paltarımızın qiyməti bax endirimlə deyirəm 190 manat xanımlar. Çox gözəl belə bir geyimdir. Hansını bilirəmsə, satırıq deyə yadda qalır endirim. Yadda qalmayanda problem deyil xanımlar. Üzərində yüngülvari sizə hər zaman vurğuluyoruz ki, çox gözəl yüngülvari endirimlərimiz var. Yəni əlboş çıxası deyilsiniz mağazadan. Baxın, düzdür bu Darkman olmasa da, bu Darkman yox, yox, bu da Darkmandır. Super bax belə bir gözəlliyi sadə, Superdir. Təşəkkürlər Gülüş çox xanım. gözəl. Hətta 56-58 geyinən xanımlar bax bu geyimlə yararlana bilər. Sadə belə qaşlarla işlədilmiş, ancaq boyun nahiyəsindədir. Çox gözəl baxın, bax belə bir gözəl qaşlarla həm tikilib deyəsən sərfin, hə, tikilən qaşlardır. Superdir, çox modeli də gözəldir. Qiyməti hər şeydən gözəl. 100 Bunlardan 42 yox. Bunlardan 42 yoxdur. Bunlar Darkman firmasıdır. Yox, indi hal-hazırda göstərdiyim geyimlərin hamısı 42-lərdən də göstərərik. Ona görə 48, 50, 52. 42-lərə inşallah. 42-lərdən də inşallah göstərərik. Ünvanımız Sumqayıt Sülh küçəsi Köhnə Qızılın vermağının birinci mərtəbəsi. Əlaqə nömrəmiz 050 495 0009. 135 manat xanımlar, hətta üzərində endirim də olunacaq. Baxın 135 manat. Çox maraqlı, düzdür. Bunun A biçimi bir balaca azdır. Amma bax üzərində görürsünüz belə bir xırda razrezi var qabaq nahiyəsində. Bu da baxın ölçü 48, 50, 52. Bunu bilirsiniz yayda bizim başqa bir modellə satmışdıq. Oxşar bir şeydir amma çox gözəldir. Bantı plajovka materialdandır. Bunu buradan ləğv də eləyə bilərsiniz. Bunu bir başqa cürə bunun üzərinə eləyə bilərsiniz. Bax bunu buradan bərkitsəz, qol dibinə elə bilirəm böyürdən qarın nahiyəsində itirəcək. Çox gözəl modeli var bu paltarın. Keçək gündəlik geyimimizə. Ekranı bəyənib paylaşaq. TikTok izləyicilərimiz aktiv olaq. Geyimə sadə, çox qəşəng baxın, bax belə bir tək belə bir broşu ilə, bu da açılır buradan. Qiymətimizi də vurğulayım, bir daha vurğulayıram. Ölçü aralığı 48, 50, 52. Qiymətimiz 130 manat. Baxın, super, bax belə bir gündəlik geyim. Ölçülərimiz də var, gəlib əldə edə bilərsiniz. Buyurun, Şeydən bir. Sumqayıt filialına. Bu gözəlliyimizi də əldə edin. Bu da qiymətimiz 130 manat. Baxın, bunlar gündəlik tələbat xanımlar. Gündəlik geyinən, baxın, kilolu. Cavan xanımlar, orta yaş xanımlar, yaşlı xanımlar, hər yaşa uyğun Darkman'da geyimlərimiz var. Baxın, bax belə bir işləmə. Mən bilmirəm, belə işləmələri göstərəndə ora düşür hamısı. Düşür, düşür. Yəni bax qolları üzəri bax. Düşür, belə hamısı düşür. Çox rahat. Koftaları göstərərik xanım. Nə istəyirlər xanımlar? Kofta. Ha, koftalara indi keçərik göstərir. Paltarlarımız artıq azalır. Baxın, bax belə bir gözəlliyimiz. Şalvar var. Bunu bir daha vurğulayıram. Bu da broş üzərindədir. İstəsəniz yuxarı, aşağı sinəyə tam tənzimləyə bilərsiniz. Qiymətimiz 130 manat, ölçü aralığımız 48, 52 xanımlar. Bu geyimimiz də belə. Bu geyimimiz də özünə məxsus sadə və şıx bir geyimdir. Qiymətimizi vurğulayacağam indi sizə. 125 manat. Görürsünüz, xırda bir sadə bir muncuqlarla işlədilib. Üzərsi mirvari muncuqlarla. Ekranları bəyənib paylaşaq, zəhmət olmasa. Əsas TikTok izləyicilərimiz ekranı bəyənib paylaşaq. Canlımızı daha çox insanlar görə bilsin. Aha. Gəldik bu gözəlliyimizə də sevdiyim paltardır. Bütün tam işləmələrlə sırf ziyafət. Yəni tam ziyafəti geyinmək istəməyən xanımlar, sadə ziyafət istəyən kilolu xanımlar, baxın bu geyimimizi əldə edə bilər. Ölçü aralığımız 48, 50, 52, super bir model. Bu dəqiqə qiymətini də deyəcəm sizə. Qiymətimiz 230 manat, amma endirimimiz də var xanımlar. Yəni bu hansı geyimə endirim deyilsə, bilin ki, buna endirim var. Yəni endirim olmayanda avtomatik endirim. Amma sizə deyim ki, dükanın 95%-i hal-hazırda yəni endirimləri var. Geyimlərimizin endirimi var. Baxın bu geyimimiz də Darkman'a aiddir. Yəni zaten buradan göstərdiyim bütün geyimlər hamısı Darkman Mən bilmirəm, o bayaq deyim, Qiymətimiz 190 Bayaq manat, yazmışdı, onu ölçü demişəm. aralığımız 48, 50, 52. Baxın bu gözəlliyimizi də əldə edə bilərsiniz. Bu da kapron üzərində işləmə hamısı Ondan qabaq tikilmə olsun da. daşlardır. Yəni bunlar hamısı əl işidir. Gəldik gündəlik təlabata qarşı. Qara don, qolu deşikli olan inşaatçılar filialımızda var. Bütün filiallarımızda var xanım. Olmayana da çatdırılmamız var. Geyinməsi, baxın bu da gündəlik tələbatdır. Çox sağ olun Günay xanım, işiniz irəli yazıb. Çox sağ olun. Kim yazır? Günay, Əhmədli Günay. Hə, sağ olsun, var olsun Günay xanım. Onlara da bol müştəri. Deməli, qiymətimiz 140 manat. Endirimlərimiz də olacaq. Baxın, sadə, zərif, incə bir geyimdir. Bir daha vurğulayıram. Qiymətimiz 140 manat xanımlar. Əhmədlidən salamlar yazıb indi görürəm. Kim? Əhmədlidən salamlar yazıb indi görürəm. Var yəqin görməmsən, eybi yoxdur. Rusların bir gözəl sözü var. Лучше поздно, чем никогда. Baxın, bu da gündəlik geyimdir. Çox rahat, özünə məxsus bax belə bir valla mən bunu deyirəm ki, başa belə çalma kimi taxmaq da qəşəngdir. Boyuna da taxa bilərsiniz, amma bu baş örpəyi kimi daha gözəl görsənir, daha stilli görsənir. Baxın, sadə, bir tərəfi paloskalı, bir tərəfi sadə, çox rahat bir geyimdir. Ölçü aralığımız 48. Xanım, yəqin ki ölçünüz olmur, ona görə o sözü deyirik. Yəni nə göstəririk, mağazada olan malları göstəririk. Göstərdiyim geyimlərin üzərində yüngülvari endirimlərimiz var. Olmayanı da biz o biri filiallardan, ambardan gətiririk. Problem yoxdur, depomuz var, böyük bir depomuz var. Depodan nə lazımsa ölçülər gəlir. Baxın, bu da buta printli. Çox şükür hələ ki əl boş çıxan olmayıb. Çox rahat, çox sərgəli. Bu da özünə bax, ab için bir geyimdir. Burada sport klassik tamamlanır. Qolları görürsünüz, belə özünə məxsus manjet. Bax, belə bir Çox modeli sağ var. olun. Çox rahat, səliqəli. Bunda 48, 50, 52 qiymət Bəli, Günay xanım, əldə qəşəngdir. edə bilər. Qiymətimiz 150 manatdır xanımlar. Sarı Buyurub gəlib, baxın, yararlana bilərsiniz. Ekranı bəyənib paylaşaq, zəhmət olmasa. Biraz aktiv olaq, 10K-ya çataq. Çatarıq inşallah. Baxın. Son gözəlliyimizi göstərəcəm sizə daxminlə. Hər yerə geyinləsi baxın. Qara var idi, baş örtüsü olan. Onun qiyməti nə idi? Onun qiyməti 150 manat. 150 manat, endirimi də var. Endirimi də olacaq. Baxın, bu paltarımız da çox qəşəng, çox rahat. Triko ilə mayışını qarşılığı. Xanım bu çox gözəl qaldı. Səhər. Bu xanım tək gələndə daha çox gözəl Ha. geyimə nail Seçim olur. eləyə bilir. Yanında gələn xanım özü bir şeydir. Harda qısa paltar var deyir. Axı Çox kök qəşəng xanımlara ya. Çox gözlü qızını nişan edir. Elə bilirəm ki, o sabah yenə geri dönüş eləyəcək. Olmazsa canı sağ olsun. Satın mən deyir, bizim belə darkmenimiz olsun. Bizə darkmen olsun da ən gözəl satılan mallarımızdan biridir. Firmalardan biridir. Gəl adaşım, gəl TikToka gəl. Aha. Nərmanov da var bundan. 150 manat xanımlar. Nərmanov da olmalıdır. Ölçü aralığı 50, 52, 54. Bax səhər Bunun qiymətində zəhmət olmasa. 56 xanıma geyindirmişdim. Qiyməti 150 manat endirimdə olacaq. Bu endirimin deyək ki, 135 manat. Demək belə. İndi gəldik biraz bizim bugünkü bu test spotlara. Kimi də bayaqdan narahat idi ki, yox, kimi 135 manat xanım, 135 manat. Endirimlə 135 manat. Bəli, endirimlə. Baxın, bu da bizim sadə. Xoş gəldin adaşım. Artıq ölçülərə keçdik. Keçmişi yox, bu da 50. Ekranı bəyənib paylaşaq, zəhmət olmasa TikTok izləyicilərimiz aktiv olaq. Bax bu bizim analarımız, nənələrimiz görürsünüz nə gözəl. Gəlir sadə donuz biri. Nənələr axı qalıb Sovetin dövründən deyir, düz bədənə oturan paltar verir. Baxın bu o paltarlara aid, o növə aid olan bir paltarlardır. Qiymətimiz 150 manat, ölçü aralığımız 50-dən 56-ya xanımlar. Baxın tam sizə yeni gələn kolleksiyanı təqdim edirik. Bu gözəlliyimiz də artıq son ölçümüz qalır. Son 54 ölçümüz Line firmasındandır. Görürsünüz. Qara uzun sadə palto modelləri. Qara uzunumuz var. Qara uzunumuz Dakvindən var. Yox, Uzun deyil. Uzun deyil, qısadır. İndi keçirəm bu tərəfə kurtkaları da göstərərəm. Sağ-sol işləyək də bu gün. Sonrasında qalsın gələn dəfəyə sağ-sol gələk. Çünki tərpənməyək. Baxın, bu gözəlliyimizi də əldə edə bilərsiniz. Material olaraq plaşovkadır. Yəni rahat yüngül bir geyimdir. 54 son qalan ölçümüzdür. Qiymətimiz 165 manat, hətta endirimimiz də olacaq. Gəldik baxın, düzdür, qış paltarı deyirik, qış hələ gəlib çatmayıb. Astanasındayıq amma bir türlü hələ ki yaz payız arası ilə gəzirik. Baxın 85 manata. Çox gözəl bax belə bir triko paltarlarımız var. Bax bunlar da indi hal-hazırda görürsünüz çox dəbdə olan bax belə bir qısa jiletlər var. Qolları görürsünüz necə qısadır. Bax bunların altından geyinmək, plasiyalar çox vaxt xanımlar deyir ki, qolu çıxmasın. Qolcaqla geyinməyə baxın, bax bunu da əldə edə bilərsiniz. Bunu 54-56 geyinən xanımlar rahatçılıqla əldə eləyə bilərsiniz. Problem deyil. Deməli belə. Mən yerimi genişləndirirəm çünki arxaya gedirəm də yavaş-yavaş. Bu da gəldik baxın darkmenimizə. Baxın bu da zərif, incə, özünə məxsus bir geyimdir. Baxın belə deyək də bunlar hamısı içdən tikilmədir. Qiymətimiz 100 manat xanımlar. Baxın bu da endirimlə qiymətini deyirəm. 100 manat. Super bax belə bir son qalan. Şalvarlı dəstlər göstərərik xanım. Son qalan ölçümdə. İndi bir balaca görək xanım, siz yerinizi tərpədin, keçin indi bir yerdə xurkalarımızdan göstər.